Burada sual verirler ki kısas ne kadar ki kısas alabilirsen yani bunu bazı gayrimüslimler getirir de ki bir nefer eğer yakınını öldürse sen bunu kısas alabilirsin ve bu her yerde beledir mi? Yani bununla şüphe getirirler ki sanki İslam adam öldürmeyi kapı açırdı, adam öldürmeyi. Yok kısas, bəli kısas hüküm var İslam'da. Necə ki Allah subhanahu teala buyurur. İnnen nefse bil nefsi vel ayna bil ayni vel anfe bil anfi vel uzna bil uzna vel sinne bil sinne vel ruh kısas. El ayet. Yani cana can, göze göz, dişe diş, kulağa kulağ. Bəli, bu kısasdır. Ve lakin bu şəriət dövlətində olur. Bu şəriət dövlətində olur. Belə də ki, istəyir dövlət şəri olsun, istəyir qeyri şəri. Hər dövlətin öz nizamı var. İstəyir xristiyan dövləti olsun, yahudilər olsun, ateist olsun, hə? Komünizm olsun, demokrat olsun, İslam olsun, nə olursa olsun, hər dövlətin öz nizamı var. Və elə bir dövlət yoxdur ki, orada cinayət məcəlləsi olmasın. Elə bir şey ola bilər, yəni dövlət olur, orada cinayət məcəlləsi olmaya. Var belə bir dövlət? Yoxdur. Çünkü böyle bu olmasa, həmin dövlətdə anarxiya olur. Yani bir dana dövlət getir görür, o dövlətdə mesela türmə yoxdur, o dövlətdə cinayet məcəlləsi yoxdur. Ve hala cinayet məcəlləsini deyirəm. Onda nədir? Yani onda elə çıxır ki, bütün dövlətlər vəhşilik üzərində qurulub. Ve en demokrat bugün dövlətlərdə ölüm hökmü qüvvədədir. Amerika. Hətta Amerikanın özündə. En demokratik ölkələrdə ölüm hökmü qüvvədədir. Aydındır. Lakin problem nədir? Problem odur ki, məsələn çox vaxt bunu qısas deyəndə çox vaxt məsələn belə şeyləri o İslamda müəyyən hədd cəzaları ki var. Məsələn oğrunun əlinin kəsməsi, vasariqu vasariqu faqta'u aydiyahuma cəzaan bima kasabana kalan min Allah al-ayə oğru kişi və qadınların əllərini kəsin. Belə ayələri gətirirlər dəlil ki, yəni oğrunun əli nə üçün kəsilməlidir filan peşmükan. Yəni, subhanallah, sən bax, bu hökmün tətbiq olunduğu dövlətə və ya bu hökmün tətbiq olunduğu zamanlara və bu hökmün tətbiq olunmadığı zamanlar və tətbiq olunmadığı dövlətlər, bax, oğurluq hansında daha çoxdur. Ona görə Allah subhanallah qisasdan danışanda qisasını adlandırır, həyat. Allah subhanallah qisasdan danışanda qisası həyat adlandırır. Qisasda sizin üçün həyat var. Niyə? Bu Quranın eyzasıdır. Az kəlmə ilə çox məna verir. Məsələn, bəlağət əhli bu ayəni icaz bölümündə gətirirlər. Ki Allah subhanallah qısa bir şeylə, yəni qisasda sizin üçün həyat var. Orada böyük mənalar var. Sən təsəvvürlə ki, bir ölkədə adam öldürməyə və ya oğurluq etməyə niyyətli olan gedib öldürür, oğurluğunu edir. Bilir ki, yəni 5-6 ay yatacaq və ya ölümdürsə 5-6 il, sonra əf düşə bilər. Vətənə ola bilər 2-3 nəfəri öldürsün, amma 5 ildən sonra çıxsın. Düzdürmü? Rahatdır. Amma o ölkədə ki, insan bilir ki, mən bu oğurluğu etsəm, mənim aqibətim budur. Edir onu. Adətən etmir. Və mən bunu öldürsəm, qisas olaraq məni də öldürəcəklər və bu fikrindən yayınır, öldürmür. Öldürmədiyinə görə o sağ qalır, sağ qaldığına görə buna da qisas tətbiq olunmur, bu da sağ qalır. Hər ikisi də sağ qaldı. Qisasda həyat oldu. Yəni bir ölkədə tətbiq olunan qisasa görə hər ikisi də sağ qalır. Bu adətən belədir. Çünki insan fitrətini səndən məndən yaxşı bilən Allahdır. Yəni səni məni yaradan Allahdır və Allah subhanahu və taala bilir ki, insan, çünki xuluqal insanu da'ifə, insan çox zəif yaradılıb. İnsan övladı üçün bu qayda qanunlar olmasa anarxiya olar. Ona görə bu qayda qanunların tətbiq olunduğu ölkələrə bax. Bir də adama deyərlər, məsələn, sən niyə narahatsan? Nə üçün narahatsan? Yəni məsələn, sən deyirsən ki, oğrunun əli nə üçün kəsilməlidir? Hə? Yəni sən niyə narahatsan? Oğrunun əli kəsilir və sənin əlin kəsilmir ki? Mən deyirəm, nə üçün o eləməlidir? Mən onu deyirəm. Niyə narahatsan? Bir də ki, sən nə üçün malı oğurlanandan danışmırsan? Oğrunu müdafiə edirsən. Bunları da qoyaq qıraxa.
Həmin o sözü deyən adam var, ha. O sözü deyən adam. Belə bir lətif şey danışırlar, hadisə. Ki, bir müəllim tələbə ilə bu şeyin üzərində mübahisə edir. Oğrunun əli kəsmək, qisas və s. vəhşilikdir, filan peşməkan. Müəllim də, tələbə də eyni ilə ona deyir ki, yəni müəllim, siz narahat olmayın, əgər siz oğru deyilsinizsə, heç bir narahatçılığa ehtiyac yoxdur da, İslam sənin əlvi kəsməyəcək. İslam sənin evindən oğruyanın əlvi kəsir, sənin haqqını qoruyacaq. Əgər İslam gəlsə, belə eləyəcək. Neysə, üstündən bir müddət keçir, bir həftə, iki həftə, şagir görür ki, müəllim neysə, bir gün dərsə gəlir, bir neçə gün gəlmir, təbii. Sonra bir qısa fasilədən sonra gəlir, görür ki, qanı qaradır. Yaxınlaşır, hadəqbal alır, soruşur, deyir, nə olub? Müəllim deyir ki, sən demə, 2-3 gün bundan qabaq evinə oğru girib, varını yoxunu talan eləyib çıxıb. Şagir deyir ki, o oğrunu tutub, sənə versək, təhvil versək, nə edərsən? Deyir, başını kəsərəm. Deyir, Subhanallah, İslamın əl kəsməsi ilə razı deyildir. İndi deyirsən, başını kəsərəm. İslam daha adildir ki, sən zülüm elədir. Yəni, o zərbə insanın özünə... İnsan belə dər. O zərbə özünə dəyməyib deyənə rahat danışır. Zərbə özünə dəyəndə elə şeylər deyir ki, o şey adillikdən də çıxır kənara. Aydın oldu.